Xəbər verdiyimiz kimi müğənni Aslan Hüseynov ağır yol qəzasında dünyasını dəyişib. Bir az xəbər verir ki, sosial şəbəkələrdə Aslan Hüseynovun sonuncu qonaq olduğu efirdən görüntülər yayılıb. Nazilə səfərinin verilişində qonaq olan Aslan, bahalı kostyumu geyinib yaraşmamaqdansa bir manatlıq paltarı geyin yaraşsın. Nəyim varsa o mənə yetər. Biz bəy nəslindən olmuşuq. Atam yol polisi idi, anam market müdiri idi, biz bura köçkün düşəndən sonra sözlərini deyib.